Ayı. 14 14 fevralda sən demişsən nə varsa. Restorana zad bağlatdırazam. Təzə demişəm. Sən 14 fevral təbrik edirsən, mənə təbrik edirsən, avratını qaytararsan, cavab qaytararsan. Mən nə gündəsən hə? Mənə cavab. Amma bir çıx şəhərə də bəlkə bir məsəl tap. Mən sənə deyəcəm sevgililər günü təbrik edirəm, sənə mən deyirəm təbrik edirəm. Mən deyəcəm nə istəsən sən mənə deyəcəksən. Sağ ol, sən nə istəyirsən? Bayram barəsində mən təbrik edirəm, yaxşı. Sən atasana yazasın günaydın. Mən təbrik edirəm. Gözəl eləyirəm. Olun gönlüm. Gələcəm. Yazasın ama. Belki de dilinden. Ayza. Ben böyle söyleyeyim. Şey bir de bir şey var. Bir tane söz ver. Ay nerede ki o şey bu tanımda ki saniye? Ya 14 yıldan yazarsan ben sevgilim. Ne yaptın? Gözde ki saniye. Yazarsan ki sen. Kamera yazacağım. Yok. Cikcari yazacağım kamera.